salyanka bir şey. Yani içerisinde kelam var, kalpasa var, kese verilmiş tavuk eti var. Veyahut da ki başka pişmemiş tavuk etini doğrayın, sinentini içerisinde döküm. Kelam var, marinat olunmuş göbelen, zeytun, başka marinat olunmuş terebezlerden de alıp etmiş olur. Sessiz biraz sokadım, üzerine pekli yoğurdu, keşmiş tohumunun tozunu, zencefil tozunu. Biraz da kurutulmuş tərkim oldu. Yani ağız təminizi uygun hansı ədbələri, hansı daha doğrusu göyləri xoşlayarsınızsa ondan da doldurun. Kurutulmuşları varsa ondan da istifadə edin. Üzərinə bulyon əlavə edirəm və yaxud da ki bulyon yoxdursa qaynaq su əlavə edin üzərinə. Duz da əlavə etmişəm. Qırmızı acı biber də əlavə etmişəm, acı pomidor da, tomato sosu da xoşlanır, tomato sosu da əlavə edin. Ümumiyyətlə, bu yeməyin hazırlaması kanalımızda var. Salam, hər vaxtınız xeyir olsun. Hamınıza xoş gün, gözəl əhval ruhya arzulayıram. Artıq yeməyimi hazırladım. Elektrik sobasını təmizləyirəm. Gözlədim ki, tamamilə soyusun. Yəni, isti qalmasın. Bütün işıqları söndükdə artıq verəm ki, tamamilə soyuyum. İsti deyil. Adətən çox isti olanda birbaşa üzərinə soyuq su tökmək çox vaxtı elektrik sobalarına ziyan edir. Və yaxud da ki, bunların üzərinə su töküldükdə özü avtomatik olaraq sönür. Xanımların ən çox verdiyi suala görə bu videonu paylaşıram. Həm də təmizləyirdim, dedim bir video olsun, sizlərə də paylaşım. Adətən, baxın, bir neçə gün olaraq bu dərmandan istifadə etməmişəm. Onun üçün, baxın, üzərində belə bir bişirdikdən sonra xətlər qalıb. Söz yox, yemək qızardarkən hərdən tavadan üzərinə yağ tökülür. Həmən dəqiqə çalışıram ki, yaş olmayan bir dəsmalla, mətbəx dəsmalı ilə silim ki, sonradan bişirəndə yanıq iyi gəlməsin və yaxud da ki, tam kirlər üzərində qalmasın. Amma bu dəfə görürsünüz, saxlamışam, baxın, belə bir üzərində, elə bilin ki, onun həcmi qədər xətlər, dairələr, çevrələr əmələ gəlib. İndi isə keçək təmizləyə. Ən çox istifadə etdiyim belə bir məhsullardır, xüsusi mağazalarda satılır, hazırlanmış və bir də ki, test eləmək üçün bundan da istifadə edək. Yemək sodası və bir də qabları yumaq üçün şampundan istifadə edək. Bir hissəsinə, necə deyərlər, özüm evdə hazırladığım bunlardan təmizləyək. Bir hissəsinə isə bundan təmizləyək və fərqlərinə baxaq. Mətbəxdə istifadə etdiyimiz belə bir qubqadan istifadə edirəm və hər tərəfinə sürtüb saxlayıram.
Sonra ise bu bir tarafını dediğim şekilde sonra ise böyle bir mətbəx dəsmalını nəmləndirirəm. Çox da sulu olmasın. Çalışıram ki, sulu qalmasın. Bizə lazım deyil. Və əlimdən silirəm. Nəmli dəsmalla sildim, sonra isə tam quru bir dəsmaldan istifadə edirəm. Sonra üzərini yaxşı-yaxşı dolayıram. Bilmirəm, ekranda yaxşı görünür ya yox, amma əvvəlki üzərində olan xətlər tamamilə itdi. Sadəcə olaraq burada telefonun bir də ki, fonun ışığı düşdüyünə görə parıldayır. Yəni deməyim odur ki, bu daha effektlidir. Həm də çox vaxtı yaxşı silməyində dediyim kimi üzərində yağlar və yaxud da ki, başqa ləkələr qaldıqda xüsusi bunları silmək üçün plastmas bıçaqlar satılır. Və yaxud da ki, hər hansı bir plastmas bir bıçaqla ehtiyatla qaşığın üzərindəki bütün yağ ləkələri tamamilə gedəcək. Yemək sodası ilə və şampunla da sildiyimiz hissə tamamilə yaxşıdır. Amma biraz ekranı böyüdüm, yəqin ki görünəcək bu hissələrində, baxın, hələ də ləkələr olduğu kimi biraz qalıb. Mən elə gəlir ki, bu yemək sodasından istifadə həmişə etmək də yox, hərdən bir. Yəni ki, günəşi istifadə etmək üçün bununkisindən məsləhət görərdim. Yəni, mən etdiyim testə görə deyirəm. Yaxından yaxınlaşdırım, görüm, görünürmü? Burada ışıq düşüb açıq, amma ləkələrin, baxın, baxın, bu hissələrində hələ də qalıb. Yəni, bu da ən çox istifadə etdiyim, soruşurduğunuz məhlul bunlardır. Bunun başqa bir firması da var, mən firmanı reklam etmək istəmirəm. Sadəcə olaraq üzərində bu şəkilləri görsədilib. Yuyucu məhlulları yemək stoluna yığışdıraq və başqa bir yerinə qoyaq. Thank you.
bugünlük bu kadar. Videonu yekunlaşdırmaq istəyirəm. Hazırladığım yeməyi qısa da olsa sizlərlə paylaşdım. Təkcə duru yemək deyil, başqa qızartma yeməkləri də hazırlamışdım. Və biraz mətbəximdə dəyişiklik etmək qərarına gəldim və sizlərlə paylaşdım. Sağollaşmıram, yenə də həmişə olduğu kimi hələlik deyirəm.